Qafqaz Müsəlmanları İdarəsinin məxsus bütün məscidlərdə Türkiyənin mərhum prezidenti Süleyman Dəmirəlinin xatirəsi alınıb, ruhuna dualar oxunub, namaz qılınıb. Qafqaz Müsəlmanları İdarəsinin tövsiyəsi ilə məscidlərdə hər zaman millətinə və dövlətinə sədaqət və şərəflə xidmət etmiş müdiri şəxsiyyət, Azərbaycanı hər zaman əziz tutan, mürəkkəb tarixi məqamlarda qardaş dəstəyini əsirgəməyən, unudulmaz insan Süleyman Dəmirəlinin xatirəsinin müsəlmanların qəlbində hər zaman yaşayacağı vurğulanıb. Onda bu günlərdə ruhların şad olması üçün, əziz ruhlarına duaların olunması üçün hər yerdə dua olunur, isə bu duaların ruhların ruhlarına çatdırılmasına Azərbaycanın bütün məscidlərində keçirilən mərasimlərə başda bütün Qafqazın şeyxi Hacı Allah Şükür Paşazadə olmaqla minlərlə insan qatılıb. Ən böyük izdihamın toplaşdığı mərasimlərdən biri isə Əcdərbən məscidində keçirilib. Bugün bütün Azərbaycan məscidlərində, xüsusən Təzəpirdə, Əcdərbəy, Şamaxı məscidi və başqa məscidlərin hamısında demək olar ki, bugün Türkiyə Cümhuriyyətinin mərhum prezidenti Süleyman Dəmirəl əfəndilərimiz yad edilir. Onun üçün Quran oxunub dualar edilir. Ona görə ki, bu şəxs bizim tariximizdə böyük bir işlər görmüşdür, izlər bıraxmışdır, həmişə yaddaşlardadır. Qafqaz Müsəlmanları Ruhani İdarəsinin Süleyman Dəmirəlinin xatirəsinə həsr edilmiş mərasimləri Azərbaycanın hüdudları ilə məhdudlaşmayıb. Dərbənddə yüzlərlə insan Türkiyənin mərhum prezidenti Süleyman Dəmirəli anıb. Qadın Dərbəndin günə məçdi. Günlərlə də xatının kişisi doğru. Süleyman Dəmirəl adını mənə zəhri salavat göndəyir inşallah. Şəhidlərimizi yadınızdır. Qarabağ şəhidləri, bütün dünyada olan şəhid müsəlmanları, onlar hamısını yadınızdır inşallah. Azərbaycanlıların kompakt yaşadığı Gürcüstanda da Süleyman Dəmirəlinin xatirəsi tədbirdə alınıb, onun ruhuna dualar oxunub. Azərbaycanın Sovet İmperiyası dağılımından sonra onun müstəqilliyini əbədən birinci tanıyan dövlətlərdən olub və onun həmişə o ərazi bütövlüyünü tanıyan və o dövləti müdafiə edən və o dövlətlə bir millət, iki dövlət deyə, iki xalq arasında, iki qardaş xalq arasında o dövlətin möhkəmləməsi üçün əlindən gələn böyük işləri görübdür. Xatırladaq ki, 1993-2000-ci illərdə Türkiyənin 9-cu prezidenti olan Süleyman Dəmirəl 91 yaşında vəfat etmişdi. O izdihamlı vida mərasimindən sonra doğma Sparta şəhərində dəfn olundu. Süleyman Dəmirəl prezident Heydər Əliyevin və Azərbaycan xalqının böyük dostu idi. Məşhur bir millət, iki dövlət deyimi də Azərbaycan və Türkiyənin, habelə iki prezidentin qardaşlıq münasibətlərindən doğmuşdu. Sonuncu dəfə Aynət Şirkətlər Qrupunun rəhbəri Vahid Mustafayev və Bizim Ulduz layihəsi çərçivəsində verdiyi müsahibədə Süleyman Dəmirəl Azərbaycan və Türkiyə arasında münasibətlərin daim yüksək səviyyədə qalacağını bəyan etmişdi. Bu baxımdan Süleyman Dəmirəlin xatirəsinin Azərbaycanda bu cür geniş formada anılması təsadüfi deyil.